bahtımına, artıklan bahtına şu altın başına aman olsun. Bahtıvanı benim 64 yaşın karşılamını bilir. Çın kalbimle kutlayalım. Canım sahip başını tek ömrüm yok olsun. Kötü yolları dışarıma nesil etsin. Niye mi çıldın? Yalan dünyada. Milyonlar çıldın arkadaşımda. Asırlar var. Çalışmanın durgunluğu. İcim engelliz. Bolfa başımda. Mindil mindil yollardır armağanım. İnce güller geçti. Gül yedini görme. Girdim belli. Dinle son durgunluğu. İcim engelliz. Bolfa başımda. Toylarında şöyle yaşıyorum, hizmet etmiş zaten oğullarımızdan bahtı yapmasın, devlete kayıtmasın o daim. Şimdi yani yaşıyorum, hizmet ediverdim. Hem bana da yaşıyorum, nezih etsin. Şu dilevlerimiz, bravo edin dilevlerimiz, Allah'tan özümüze de kayıtsın şu dilevlerimiz. Ay canım, yaşınıza yaş olsun. Yine yakşı niyet edip oturuyorsunuz, aklınızı ünlendirin, çoğuluk görün Kudayim. Kıyızlarımızın emreğenesini görün. Yani ha şu kıyızlarınız erkek yanık, sizi şun yanık, şu vakta çelli koldadı. Kudayim onunla meyanı da yine koldasın, sağlık olsun. Amin. Yaşı gülümüzde barık oturup, şun yanık ağrı atlaşık ödülmedi. Yine bir gerek doğrumun kümerek olsa, uzak gerek var. Hiç sen ketelleme. Hiç. Ay canım edin. Ne acayip var, hem ben tuğusuna koşuluşanlar daim ünlü, sen işe hatırcanlık olsun, tınşılık olsun, yakışı güller olsun, destekanı sen işe Türk insancım olsun. Kızlarımız benim hem ben sağ olan yürük izlerim daim. 2004'üncü Ahmet'li yıl olsun. Hem o yaxşı güllərə bir-bir göz nəsib etsin. Üyünüzə həm vaxt yaxşı gündə gəlib doğan güllərinizdə, yubileylərinizdə, dəstəxanınız həm vaxt dostlar üçün şimdi açıq olsun. Şöyədə oturan həm məni nə ki niyyəti olsa, erişə versinlər. Şu yatırğa 2024-cü il həm üçün vaxt amət alıb gəlsin. Həm məni yatıran bəyrəmələ təbrik edirəm. Rəhmət, rəhmət, rəhmət. Nə ki aldığınıza qoyan niyyətlə olsa yetişib yürəyin. Həm vaxt aynanızda baş olub yürgisiniz. Güç, kuvvət diləyəm. Birinci növbətdə sağlıq diləyəm. Şu namı demen, niyetlerinize yetip yürün, hem o gülüp oynayıp yürgisiz, bilekinizden güç, ayağınızdan güç kaçmasın sıra. Şu hemenize şu gel atına yengeyi bilenem tebrikliyim ben, oturma uğrunuz yok almasın. Amin. Ağzı kırçılıkımız yok almasın. Hemenize üllerimizde hem o yakşı güller olsun. Yakşı gündep gelik hem o üyünüze. Amin. Şu acaba şunu yaxşı görəmən, təbrikliyəm. Ömrünüz uzaq olsun, sağlıq, salamətlik diləyəm. Xudayım sizə həm muhafizanı özü güc, quvvət, qeyrət versin ki, yenə də işləb, həm oxşum özünüzdə məhəllənizdə, qala versə tumanınızda yenə də işləb özünüzü göstərtdiyiniz üçün Xudayım sizə güc, quvvət, səbir, taqat versin. Sağlıq olsun, ailənizə gəlsək, toy edib gəlik, həm vaxt yaxşı gün edib gəlik. Qızlarınızın baxtını, rahatını, axtıqlarınızı ünləndirgən toyunuzdan heç kimin onunu yox almazdan şu dostlarınızın dəvrəsi yenə də doluqlaşıb qatlaşıb otura versin, fəqat yaxşı günlərinizdə. Həm məngiz yaxşıdan bəyrəmlə bilən təbrik edəm, həm məngiz mexri dəriya, qəlbi nadidə nurlər gətirə insan sıvasıləni görsək, qoq gedərəmiz. Həm qarışmı qoq gedərəm.
Rəhmət. Dolğan gözlərini təbrikləyirəm. Xudayım, köp yaşlarını Allah bərgən yaşını yaşadıysınız. Qadırlı əziz boğuysunuz Xudayım. Şu bala çağınıza, axtıq çoğluqınıza, dem duşunuza, şu kumuş avazı əziz qarra boğuysunuz Xudayım. Niyyətləriniz nə ol, niyyətiniz olsa hər məsələ yeşiliksiniz. Hələ aytdılar şu qızlarını, oğul xatarı tərbiyələdiniz. Həm moq şu yanınızda durub, sizə qul kömək boğuylar Xudayım. Amin. Allahım xatardan kəm etməyi heç kimdə. Hazıram yolda nəsək, Aycan apa desə heç kim dair. Aycan əkə də, eyal bu sazam, irkəkinə qorununu, bunların ziyada bolub işlədiyiniz, firmer bolub işlədiyiniz. Olsa həm firmerçilikini, həm məsləhətçilikini işlədiyiniz. İşdən kaçmadan Xudayı insansız. Bunu bilgiyələr bilədi, bilməyələr bilməyədi. Lakin şükürlü, taza insan, həm icatkar insansız. Şu oğula bir dostoyna adam olsun deyip ne deyəm tırışdınız? Bu həm mən, mənim qolumdan gəmiydi. Adamla bir fark bu qarab qaladı. Tamaşasını görəyim bulanı, kanın ki adam gələ deyək. Niyə tozlasın deyən adamla bulanı. Lakin siz ona qarab dura ölmədiyiz. Xudayım, həm o özünüzdən fərzəndlərinizdən Xudayı, könlü açı, yaxşı insan olsunlar. Sizin yaxşılığınız səbəbinə çünki adam gəlib, yadlam odur. Şaxlağa aycana bağlandı olan günə kəndizə dərəb çıxdıq. Hə, qoy işin bal demədik misal üçün də. Zəni xatara qoşmasanlar, ha? Qızlarımızdan xatarından kəm etməsin. Xəzirləşdirmə, azbır şəkilik izi bəksin. Sizlədiyin həmmə bol ölməydi. Xatı çapam yana oturğan bayıbdıqı. İşləşi mümkün, aylı qalışı mümkün, yığılışlarda oturuşu mümkün. Ləkin, iminət oturuşman ətib bir-birini çakırıb, yadlab, esləb, hatta ki, Rusiyadan yenə qoşulub durusu yarapala. Özü qomidi. Bu, həm azbır şəkilikini, həm könlü bir-birə və tartqanını ki, həm çüngənini ki, əsasıysa. Həmməyinizin ailəyizə küçüqüdür, ailəyinizə vaxt, saadət, özəyizə küçüqü var, qadırlı, əziz bulunlar. İş fəqat dəvlət işində bu midə, ailənin işi en kətdə iş. Orna-ornanda fərzəndini, nevərələrinin orna-ornanda en kətdə iş o. Ləkin, şu bir tərəfə var, ailə qamisi da onunla. Xudar şükür, pensiyaya çıxansı da xərlər bildir. Zərəm şu pensiya yaşlarına yetiriyi xabis edəməsizlər. Xatarla da bizərəm şu ziyarətə barqalarına, nəsində ziyarətlərə barqayınız Allahım. Nəsini görmək nəsib et ki, yetirmə gələni yetir ki, yəngi yılımız Xudayım ayaqımızı yaraşıb, arzu niyyətlərin həm məsələ yetim oturduyumuz. Xudayım, həm mən sağaman boğuyumuz. İndi şördə tost aytıqallar, payla yenə aytıq gedə versin kamerada istəyirik ki, duruşlar üçün. Zeynəb baba, sizdən başlaq gedə verik. İndi mən buldum deyincəyiz, özünüzü dəkincə yaşam. Həmmə arzu ümidləriniz raya pay çıxsın. Xudayım, şu axtıqlarla, çoğluqlarla yaxşı günlərini görüb ürüşməyət sərəsin. Şu gələtirdə yəngil, həmməmizə baxt əkəsin, taxt əkəsin, təni sağlıq bəlsin, toyla ilə olsun, həmmən xanadanda şu yaxşı günlərdə oturuş həmmə gəlməyət sərəsin, sağlıq olsun. Gözlərin kutlu muharət olasın. Şahla gözlərindən nurlar barlasın. Bax, Ahmet, bu aşlar xarqa uygulur. Yüz yaşları bilən yüzləşi bir gün. Axtıq, çavuluq, yavuluqlar görür. Baxdı, kemalına süyənib, murad, baxsatlar görgün. Həmişə sağımın bu qaysan. Şuna qızlarının, axtıqlarının baxdı kemalını görüb, baxdı taxtına süyənib, murad maqsədlər görüb otur qaysan. Köynündəki nə ki murad maqsədlərin olsa Allahım həməsi rəyəbə çıxsın. Xudayım dərdlərindən xalas olub gedib, 2024-cü il bir ahmətli yıl olub gedib, niyyətlərin yoldaşım olub, Xudayım işlərinə qat qaysan. Sağımın, çaldan bir qodur qaysan. Xudayım, şu 24-cü il bizə 23-də şu dərəcə küldükmə, 24-cü ildə yerə-yerə bir gəyimiz həmsə. Xudayım, həmməyizin xanadanımıza 24-cü il bax, amət, xoğaçlar az gəsək. Yurtumuz tınç bulutsun, çularımız sirab olsun, deqancıqlamıza bərəkət, gün ömürlərimizə bərəkət bərib. Xudayım, şimdi yəngi illərinin köp-köplərini görmək ki, Allahım, həmməmizə müyəssər etdi. Amin. Həmməmiz nəyə ki, önümüzdəki murad-maqsadlarımız olsa, həmməsi röyəpə çıxa vərgək,
Həmmənin yaxşı günlərində yaşayıb oturmaq həmməmizə müyəssərət gəl. Heç qaçan bir-birimizdən uzaqlaşıb gitməyəmiz. Xatamlarımızdan heç qamız xatam olmaqəmiz. Həmişə sağ ama yürüb bayraqlarını götərib yürə vər gəlmiş. Ulan heç qaçan qarrıman. Amin. 60-da atlaşıb, 70-də yetəkləb, 80-də səkləb, 90-da doqnaşıb, 100-də yüzləşib yürü vər gəlmiş. Dayım şu aktı çavuluklarının bahtına tahtına sağ aman boyusuz. Yengi illeriniz kutlu olsun. Evet. Bunlar benim açan doğulam onun oğlan kutluyor. Şimdi şu ayda oturun. Tostlar hemenize, hanedanınızı, ailenizi hemenize bahta kesin. Uzak yaş giyin devlet, inek illeri uluttun, terbiyeledin, hatara koştun. Yine şalardan artık çoğuluk, yuvuluk görmek sana netiyor etsin. Bu daim şu canın sağ olsa başka da boruyor. Şu hiç kederler büyür mü? Şu kederin bariken derdin ya bariken değil mi? Onu yatırsan kederler bitiyor. Şu onun için şu canın sağ olsun, vaktin hoş olsun. 2023'ün yaman yıl bulmadı. Bizlere artık elini aldık. Şunun indiki 24'ün ayağına yetmeni çoğuluk görüyor diyen de şu çıkarlar bilen kutlar oturmak. Hem ben bunu yeter ettim. Gelin almadık, gelin almadık. Bu dağın kıyı çıkarmadık, kıyı çıkarmadık. Artık çoğuluk görmedik. Hem ben Allah canını öyle yeter verir. Bu dağın dost yönüm olsun, kaçaklarımın doğru olsun giderler. Aman yorup, aman elip doğurup taşmıyorsunlar. Yine bir gedek uzak yaş. Bu dağın karrı mı? Yaşların içinde karrılar gerek değil mi? Var mı gerek mi? Siz de iyi. Tüm mehalde ceket mehalde taşadı. Sen de kullandın. O şimdi gintasıkla. Sizde küp, sizde küp. Geçer küp. Hoş bekversin insanı. Ayca, ornumuz yok etmeli. Ornum yok almasın. Şimdi dünya durgun çatırka yüteyse bu mido yalan gel. Şimdi oynayıp gülübür. Ornum yok almasın. Ağzım çıktı. Sağ ol. Ornum edin. Kese versen buluştum. Buldu bize. Ayca babamız erkek dilmen doğuran kırınız bile. Hemme ait olan teleklerden hemmesine koşulamam. Hemmesine Kudayın feşteler. Allah'ın dergahına yetkezgen bu teleklerimizi. Kudayın uzak yaş vergeyi. Eriş kızlarınızın bahtına tahtına suyanıp sağ ama yürgeysiz Kudayın. Hem meyzin üyünüzde toylar yaxşı küllab olsun, hem meyzin üyünüz toyxana, muradxana olsun. Hem meyiz, Kudayım, indi yıl üzerinizin məxəllinizin reis babasın. Siz müdür məhçü görəmən, yürürləz? Sakır, sakır deyiz, sakırını inə bu kant icablara söv söv verin. Kudayım, sakır deyiz, kızlarınızı rahat edin, yürürləz. Hem işe şu yaxşı küllədə uçarış nəsib etsin. Hem ben herkese rahmet odayım. Toylarına da barıyman. Gelin ayağınıza güller gitsin odayım. Yakşı güllerinize şimdi yet oturuş hem benimize yesin. Yengil hem benimize baht ağlat alıp yesin. Oylamakan, kütmeyen nesileriniz yengilde hem benim kanalımıza yesin. Amin. Amin. Ben ya, bir an nesil nefesiniz? Çok yaş, din devlet. Allah'ın verin yaşını dine yakşı güllerde yaşamak nesil etsin. Yine Didar Ganimet diye ne açı apalarıyla tanıştık, hemmesinde nemi diye ülke almalı ayarlar. Yine şu kollektivin katı koyarken hemme emedime hüvet ettik. Hemme emedin öylerimizde yakışı ürler dileyek. Yine 24. yıl girip geliyor, hemme emedin öylerimize ahmet getiriyor bozun. Allah'tan şeyle verdin, hiç aydımın nereden geliyeni bilmeyi çolak. Çoluk için hemme vakti hiç kim ornu yok olmasın. Görecek misin dine kovuluk bozun. Alın çoluk için. Merhaba. Doğulmamın çok yaşa benim baktığımı da kovamış artık çoğulukları taşını yüşürüp oturmağı niyet ettiği daim benim baktığımı da altın başına mal olsun. Sağ ol. Mama da oğlumun böyle uzak yaşam baktığımı da hem işe sağ olun. Etini yedim de paçamı koydum. Eti gelin de yeleği taktıydım. Yetmese, elimde yağlığım yetmese. Babam Murat Han'dan kulun ha? Kırk elimde
kaldık, rahatın çıkmak gülü bu bakan gülüm. Yürüpte ış kodlu yakan gülüm. Nece can, seni yıllardan utandım. Nece can, seni yıllardan utandım. Nece can, madam yandım utandım. Kudurma gelin yine nece Yeah.